أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على نبينا محمد وعلى آله وأصحابه أجمعين أما بعد السلام عليكم ورحمة الله وبركاته دار لمسلم الله دار الله Bu günümüzdə yaşanan ən böyük problemlərimizdən biri də qul ilə Rəbbi arasında olan bəzi münasibətlərdir. Dəyərli insanlar, bizim heç birimiz həm də heç birimiz heç vaxt Allah ilə konflikt yaşamaq, Allahın xoşlamadığı bir işi görməyi heç vaxt arzu etməlik. Amma nadansə bizim cahilliyimizdən, elimsizliyimizdən irəli gəlir ki, biz həyatımızın çox hissəsini Allah Subhanahu taalayə qarşı çıxaraq onun xoşlamadığı bəzi davranışları görürük. Onlardan biri də başımıza bir hadisə gələndə, xoşlamadığımız bir hadisə gələndə Allah'a qarşı isyan etməyimizdir. Və yaxud da ki bizə bir nemət veriləndə, yəni həyatımızda bir uğur olanda, xeyirli iş olanda Allah'a qarşı çıxıb da Allahın qadağan etdiyi işləri görməyimiz olur. Deməli imtahan olunuruq. Biz imtahan olunuruq ya yoxsulluq ilə ya zənginlik ilə. Hər ikisi imtahandır. Heç kəs fikirləşməsin ha, zənginliyin imtahanı daha yaxşıdır, yoxsulluq çətindir. Xeyr. Ən çətini zənginlikdir. Yoxsul dözür, səbir edir. Yoxsulların içində azdı, azğın olan ən çox azğın zənginlərin içindədir. Ona görə də yoxsul insanlar hələ düşünməsinlər ki, çaş ki pulum olsun, necə yoxlanım, yoxlanım, heç vaxt onu demə. Bilginən ki, bu söz hələ sənin cahilliyindən irəli gəlir ki, sən bu sözü ifadə dilə gətirirsən. Bəli, deməli biz ya yoxsulluq ilə, ya zənginlik ilə, ya acılıq ilə, ya toxluq ilə imtahan olunuruq ya gücümüzlə ya zəifliyimizlə imtahan olunuruq. Baxın, dəyərli insanlar, biz bunu Allahın kitabıyla təsdiqini, Allahın kitabında təsdiq tapın ünvanı ilə bunu diqqətinizə çatdıracağıq. Amma bu hallarımızdan ehtiyatlı olaq. Bilək bunu ki, biz güclə də bizə güc verirlər, bununla da imtahan olunula bilərik. Nəcə-nəcə insanlar vardır ki, bədəni güclüdür, gücünü harama sərf edir. Məsələn, sağlam bir orqanı var, həmin orqanın sağlamlığından istifadə edir. Məsələn, sağlamdır, yeyir, içir, heç, heç nə isəymur. Heç nə isəymur. Nə istəyirsə ürəyi yeyir, içir, bədəni sağlamdır. Və ya həftədəki bəzən xəstəliklə yoxlanılır xəstədir, Allah Subhanahu taala yoxluyur. Görüm, qulun xəstələnəndə nə edir? Qul xəstələnib şəfa tapsın deyə ocaqlara, pirlərə pullar yağdırır ki, kiminsə cəddi buna kömək eləyəcək. Bax, isyan etdi Allah'a. Və digər hallarda belə. Allah Subhanahu taala acılıq verib, acılıqdan çıxsın deyə gedir faizə pul götürür. Rüşvət alır, narkotika satır. Bu nəyin bahasına olursa olsun, düşünür ki, mən yaxşı yaşamalıyam. Və yaxud da ki, bunun əksi var. Dövlət verir Allah Subhanahu taala o var dövlətini gedir xalqın namusuna toxunmaq ilə, namusuna toxunaraq o pulunu xərcləyir, eş-işrət ilə məşğul olur. Pulum var deyə insanlara yuxarıdan aşağı baxır. Deməli insan yoxlanılır ey Allahın qulu. Sənə nə verilibsə ona görə yoxlanılırsan. Hər halınla yoxlanılırsan. Sənin ömrün nə qədərdir ki? Sən nəyi nə ilə dəyişdin ey Allahın qulu? Sən 50 illik, 60 illik ömrünü əbədi bir həyata mı dəyişdin? Əbədi həyata 10 minil deyil, 100 minil deyil, milyon illə deyil. Əbədi bir həyat, əbədi keyf. Sən nəyi nəyə dəyişdin? Sənin dünya dediyin 50-60 ildən ibarətdir. Həmin bu 50-60 ilin də 10-15 ilini uşaq olursan, heç yaxşı başa düşmürsən həyatı. 15-20 ilini də qoca olursan, heç nə başa düşə, heç nə edə bilmirsən. Sənə ortada 10-15 illik bir ömür qalır. Sən bu gənçliyi, cavanlığını 10-15 ilin içində keçirdirsən. Sən buna mı, buna mı qurban verdin Allahın sənə əbədi bir cənnətdə verəcəyi həyatı? Sən bilirsənmi o cənnət nədir? Allah Subhanahu taala onu təsəvvür etməyi bizə beynimizə qoymamışdır. Və Qurani Kərimdə deyir ki Heç kəs cənnəti təsəvvür edə bilməz. Çünki o bilir bizim beynimiz nəyə qadirdir. Biz zövq deyəndə nəyi düşünürük? Allah deyir, o deyil. O deyil, daha daha e, necə deyirlər, daha dərin, daha böyük, daha zövqlü bir yerdir. Sənin ağlıba gəlməyəcək qədər zövqlü bir yer. Bəli. Biz imtahan olunuruq. Ey Allahın qulları, hər halımız ilə. Allah Subhanahu Allah Bakara surəsi 156-cı ayədə belə buyurmuşdur. Daha doğrusu 155-157. Bu 3 ayəni oxuyub İbn Kəsirin və bir də Ət-Təbərin təfsirindən təfsir edəcəyik. Onların etdiyi təfsiri sizin diqqətinizə çatdıracağam. Ayənin mətni belədir. أعوذ بالله من الشيطان الرجيم. ولنبلونكم بشيء من الخوف والجوع ونقص من الأموال والأنفس، ونقص من الأموال والأنفس والثمرات، وبشر الصابرين. بس زي بلازكورخو və mal qıtlığı və bədəniniz ilə, canınız ilə və var dövlətiniz ilə sizi yoxlayırıq. Müjdələr olsun bu imtahandan səbirli çıxanlara. Əlləzīn izə əsəbətəhüm müsibətun qəlu İnna lillahi və inna ilayhi raciun. Bunlar o şəxslərdir ki, onların başına bir müsibət gələndə onlar deyərlər. Həqiqətən də biz Allah üçündük. Həqiqətən də biz Allah'a qayıdacağıq. Bax belələrinə. Ulaika alayhim salawatu mir rabbihim ve rahme wa ulaika humul muhtedun Bax onlar dır Allah yanında təriflənən və Allahın rəhmətinə vasil olanlar. Bax onlar dır hidayət yolunda olanlar. Bəli, bu 3 ayənin ə e, məali idi. Təfsirində deməli Allah Sübhana Taala ilk öncə bizə bildirir ki, ey qullarım velenablu vennukun. Biz sizi yoxlayırıq. Deməli xəbər də verir bizə. Xəbər verməsaydı bəlkə də biz düşünərdik ki, mən haradan bilim ki, o məni yoxluyor. Deməli başıba bir iş gəldisə, Allah qorusun, malı itirdin canına bir şey oldu. Çünki burada dedi, canınız ilə də, malınız ilə də, sağlamlığınız ilə də sizi yoxlayırıq. Malın itdi, zərər etdin, canına bir şey oldu, yəni xəstəlik tapdın. Hər hansı bir xəstəlik, fərqi yoxdur. Yüngüllü və ağrı. Və yaxud əşi, övladlarından, ailəndən birinə bir şeylər oldu. Sən hər halınla yoxlanılırsan ey Allahın qulu. Hər halınla. Həmen vaxtı diqqətli ol. Şeytan bizi aldadır həmen vaxtı. Biz belə olanda şikayət edirik. Niyə? Ancaq niyə deyirik? Niyə mənim malım? Niyə mənim canım? Niyə mən? Niyə övladım? Özü də bu şikayəti biz kimə edirik? Heç özümüzə etmirik. Halbuki həmen hadisəni bir az araşdırsaq Elə onun əsl səbəbçəri özümüzük, amma Allah istəyib baş verir. Yəni Allah Subhanahu taala istəsəydi qarşısını alardı. Qarşısını almayıbsa, deməli səni yoxluyor. Səni yoxluyor. Allah Subhanahu taala bu yoxlamanın sonunda deyir: "Va bəşirə səbirin. Kim səbir etdisə ona onun müjdələ." Deməli birin var dövlətini itirdi, dedi elhamdülillah Allah vermişdi, Allah aldı. Ona həm də olsun. Yenə də mülkün sahibidir. Əgər mən layiq olaramsa, onu yenə mənə qaytaracaq. Layiq deyiləmsə, mənə zərərdirsə, verməyəcək. Hər halımıza şükürlər olsun. Allah deyir: "Bax, belənsiyi var ha, onun müjdələ." Nə ilə müjdələ? Müjdə Nəşat nə xəbəri verə, verilə bilərmi ona vermək olar. Cənnət. Allahın dostluğu. Sən artıq mənim dostumsan sözü. Məgər bundan böyük müjdə var mı bir insan üçün? Allah onun adını elliyunə yazdırsa. Yazın qulumun adını elliyunə. Allahın dostlarının adı yazılacağı unvan doğra. Onlar cənnət sakinləridir. Deməli, səbirli ol. Sənə müjde verilir. Həm Allahın dostu oldun, imtahandan gözəl çıxdın, həm də sənə o şey dünyada qaytarılacaq. Sənə dünyada itirdiyin hökmən bir yol ilə qaytarılacaq. O qaytarılma ya canlı olaraq özü olur, Məsələn, var dövlət idisə, elə var dövlətinə qayıdır. Əyyub Əli əs-salamın başına gələnləri gözümüzün önünə gətirək. Hər nəyi ona qaytarıldı. Varı dövləti, cavanlığı, sağlamlığı ona qaytarıldı. Ona da həyat yoldaşına da. Bu şəkildə də olur və ya axirtdəki Allah Subhanahu taala o itirənin qəlbinə bir rahatlıq gətirir ki, O itirdiyi adamı itirdiyinə görə dəhşətə gəlmir. İçinin də, dərindliyində, qəlbinin dərindliyində bir rahatlıq tapır. O rahatlıq nədir? Ona müjdədir ki, çox da qəlbinin qısma itirdiyin adamına görə. O Allahın əmanətindədir. Bax, insan bunu düşünəndə rahatlıq tapır. Çünki nə qədər sevdiyini itirənlər vardır ki, onlar rahatlığı heçcünü tapa bilmirlər, ya sonunda özlərinə qəsd edirlər və yaxud da ki, onlar həyatlarını acı edirlər ağır bir xəstəlik tapmaqla. Məsələn, biri övladını itirdi, dərtdən insult keçirtdi. Və yaxud da ki, dərtdən şəkər xəstəliyi tapdı. Yazıqlar olsun ona. Heyf olsun onun gəncliyinə, heyf olsun onun sağlam bədəninə. Onu itirməyə dəyməzdir. Dəyməzdə odur məcəllədir ki, onun itirdiyi adam kimdir ki? Xeyr, dəyməzdir. Çünki bununla sən həm öləni pis vəziyyətdə qoydun, həm də öz sağlamlığını yersiz yerə itirdin. Sənin bu xəstəliyi tapman Onun cənnətə getməsinə səbəb oldu ki, sən namaz qılsaydın, qurban kəssəydin Allah üçün, yaxşı işlər görsəydin bu müsibətdən sonra, daha yaxşı idi sənin ölənin üçün. Çünki sən salih işlər gördün. Deməli səbirli ol. Sən bilginən ki, sənin itirdiyin o əmanət Allahın əmanətidir sən nə etməlisən həmin vaxtda sən övladını yaşamadığın bir yerdə əmanət qoyanda məsələn övladın universitetə girib sən gedib onu başqa şəhərdə bir evdə qoyanda necə o evin sahibinə təhsilirsən bu o evin sahibi yaxşı adam olsa imkanlı olsa səxavətli olsa sən nə qədər rahat olarsan ki mən övladımı qoymuşam sağlam bir insanın evində şərəfin namusu yerindədir, özü də səhabətlidir. O mənim övladımı nə ad saxlayar, nə də ki o onu eee yanlış yola yönəltməz. Deməli biz insanlarda belə olanda qəlbimiz rahatlıq tapır. Bəs niyə biz düşünmürük ki, bizim ölənimiz Allahın əmanətinə getdi? Biz niyə Allah ilə aramızı düzəltmirik ki, bizim ölənimizə daha rəhmət gətsin? daha çox sevinç getsin. Bəli, belədir. Nəyi itirdiksə səbirli olaq. Səbirli olana Allah Subhanahu Taala deyir: Müjdələr ver. Və sonra səbir nədir? deyə onu növbəti ayədə açır. O şəxslər ki başlarına müsibət gələndə onlar deyərlər. Həqiqətən də biz Allah tərəfindən gəlmişik. Biz Allahınındır. İnna lillahi. Biz Allahınındır və biz Allah'a dönəcəyik. Yəni məhkəməni Allah edəcəkdir. Zaten Allah vermişdi, Allah aldı. Rahatlıq tapırsan. Allah Subhanahu taala deyir: Müsibət vaxtı bu sözü deyənlərə de. Onlara Allah tərəfindən təriflər yağacaq. Təriflər yağır Allah tərəfindən onlara. Tərif necə yağır? Alehim salawatun min rabbihim. Rəbbi tərəfindən onlara təriflər, övgülər yağır. Harada? Ərfşin üzərində. Mələklərin yanında. Allah Subhanahu taala mələklərə deyir: Görürsünüzmü qulumu? Bir qıssəni də bu arada yadınıza salım. Ə Allahın Resulü sallallahu alayhi və sallam buyurur. Yəni Allah Subhanahu taala bir qulun övladının canını almağa əmr edir. Mələklər onun canını alandan sonra Allah Subhanahu taala mələklərdən soruşur. Ey mələklərim, siz qulum Filancasin övladını öldürdükdən sonra o nə dedi? O nə deyirdi? Onlar deyirlər: "Allahım, sən bilirsən o nə deyirdi." Amma bizdən soruşursan deyə biz sənə cavab veririk. O deyildi. Elhamdülillahi Al rəbbil aləmin. Aləmlərin Rəbbi olan Allah'a həmd olsun. Allah Subhanahu taala mələklərə dedi. Görürsünüz mü mənim qulumu? Siz deyirdiniz ki, Allahım, insanı niyə yaradırsan? Görürsünüz mü mənim qulum necə mənə təriflər etdi? Bax, tərifləyir. Bağ həmen bu tərif sözü də odur. Salavatun min rabbihim ve rahme. Rəbb tərəfindən onlara təriflər, övgülər və rəhmat vardır. Allah belə quluna deyir: "İndi ey mənim mələklərim, gedin cənnətin ən gözəl guşəsində həmen qulumcun bir saray tikin. O sarayın girişində yazın: Həmd evi Goy hər dəfə o evə girib çıxanda bilsin ki, bu evi müsibət vaxtı etdiyi səbrə görə almışdır. Bəli, dəyərli insanlar. Səbr edənlərə müjdələr olsun. Müjdələr olsun ki, o həm səbir etdiyinə görə mükafat alır, həm də ki, həyatı rahatlayır. Özünə acımır, özünü məhv etmir. Özünü daha bərbad hala salmır. Va sonunda da Allah Subhanahu taala deyir ki, "Helə hidayətdə olanlar da onlardır." Yəni əslə hidayətdə olan, haqq yolunda olan, müsibət vaxtı səbirli, başına e, xeyir gələndə, yəni var dövlət tapanda şükür edən, bax bu da mühümdür. Müsibət vaxtı səbir etmək, var dövlət gələndə şükr etmək Necə ki Əkrəmə buyurmuşdur ki: "Laysa ahadun illahu va yafrahu va ve yahzan. Walakin ij'alul faraha şükran wal huzna sabran." İbn Kəsir bunu öz təfsirində bunu da xüsusən qeyd etmişdir. Əkrəmə deyir ki: "Elə bir şəxs yoxdur ki, həyatında ona bəzən fərəh, bəzən kədər gəlməsin. Hər kəsə fərəh və kədər gəlir." Ey Allahın qulları, sənə fərəh gəldisə, yəni gözəl bir şeylər həyatında olduysa şükrünü çoxalt. Kədər gəldisə səbirini çoxalt. Bunun bu uğurdur. Bu xeyirdir. Sən bununla uğur tapacaqsan. Bəli, şükrü çoxalt. Övladına toy eləyirsən, övladıma sənin övladının övladı dünyaya gəlib sevinirsən, Sevinirsənsə qurban kəs. Yoxsulları sevindir. Sevinirsənsə səcdəyə qapan, Allah'a şükür et. Sevinci belə e, qiymətləndirərlər. Sevinirsənsə çığırmaq nədir? Şənlik edib orada rəqs etmək nədir? Bir-birinizin başına pul yağdırmaq nədir? Orada şarab içib e, çılğınlıq etmək nədir? Qadın soyunub kişi kişilərin qarşısında e, rəqs etməsi nədir? Bu Allah'a deyil, şeytana şükürdür. Bu adam şeytana şükür edir. Çünki ona verən Allah idi. Allah idi. Allah olmasına baxmayaraq o şeytanın istədiyi işləri gördü. Allah Subhanahu taala'nın nifrət etdiyi işləri gördü ləksedir. Hoppanır, düşür. Nə olub, nemət topub. Nə günündür belə sevinirsən? Şən günündür sevinirəm. Subhanallah. Ağlın mı itmişdir sənin? Bu şənlikdirmi? Sənin şən günün körpüdən o tərəfdədir. Sən hansı şənlikdən danışırsan? Toydan sonra pulu verə bilmədi, pulu çatdıra bilmədi və görə ə e, evdə müsibətlər, hadisələr, nələr baş verir. Uzun illər biri-birinizlə küçüşürsüz. Sənin şən günün buydumu? Sonra pulu ödeyə bilmədiyinə görə illərlə bunun əzabını çəkirsən. Buna mı şən gün deyirsən? Şən gün körpünün otayıdır. Burada deyil, dəyərli insan. Sən unutma. Bu gün gülürsənsə, sabah ağlayacaqsan. Bu həyatdır. Hər kəsin həyatı da belədir bir göz gülür, bir göz kərlənir. Həyatımız beləcə davam edir. Heç kəs elə bir həyat gözləməsin ki, onun hər günü bir-birindən gözəl gələcək. Heç vaxt sən dünyanın kralı da olsan bunu əldə edə bilməzsən. Çünki bu dünyadır. Çünki burada xəyanət var. Burada həsəd var. Burada nifrət var. Bu qədər nifrətin, kinin, küdurətin içində sən yaxşı yaşamağı necə düşünürsən? Sən necə özünə qarantiyə verə bilərsən ki, sən hər günün biri-birindən xoş gələcək, olmayacaq? Ona görə də bu bir dua deyil, bu gerçəkdir. Dua deyil. Amma ki biz həyata razı olanda başımıza həmin günki xoş gün gəldi, Biz həmin günə şükr ediriksə, o zaman bu gün bizə rahat olur. Bunun sabahsı günü. Sabahsı, yəni həmin sabahsı deyil də, yəni sonradan bir gündə kədərli bir gün gələndə Allah'a şükr edirsən, səbir edirsən, səcdə edirsən, namazını çoxaldırsan, Allah Subhanahu taala bu ağırlığı sənə həzm etdirir. Sən bundan daha ağır müsibət çəkmirsən. Sən rahatlayırsan. Müəyyən mənaada bunu kədərlə ə, ötüşdürüb keçirdirsən. Deməli Allah Subhanahu taala sənə yardım edir. Bəli, dəyərli insanlar, gəlin bu məsələlərdə ə, biliklə bərabər situasiyanı yaşayanda diqqətli olaq. Nəmətə, müsibətə düşəndə azmayaq. Özümüzü, kontrolumuzu əlimizdə saxlayaq bilək ki, əgər biz bu imtahandan yaxşı çıxsaq, o zaman Allahın dostlarının sırasına adımızı yazdırmalı olarıq. Allah Subhanahu taala hər dinli yəni buna muvaffaq etsin. Allah Subhanahu taala çətin gündə bizi ağlımızın başında qalması və doğru addımlar atmağa bizi muvaffaq etsin və xoş dinlərimizdə də الله أُسْيَان إِتْمَمَايَا بِزِي والعلم عند الله تعالى، وآخر دعوانا أن الحمد لله رب العالمين، والسلام عليكم ورحمة الله وبركاته.